İnara xanım, statistikaya görə son zamanlar Azərbaycanda turizm şirkətlərinin və turistlərin sayı artır. Bu artımın əsas amili nədir? Salam. Bu artımın əsas səbəbi odur ki, bizim respublikamızda turistlər üçün hər cür şərait yaradılıb. İstər vizanın asanlaşdırılması, istərsə də xidmət sektorunda ingilis dilli, ərəb dilli, fars dilli, başqa dillərdə danışan kadrların yetişdirilməsi və onların rahatlıqla qəbul edilməsi. Xarici turistlər Azərbaycana daha çox hardan gəlirlər? Tarixi abidələri, muzeyləri ziyarət etməkdə maraqlıdırlar mı? Turistlər ölkəmizə müxtəlif yerlərdən gəlirlər. Burada MDB ölkələri də var. Burada Ərəb ölkələri, Hindistan, Koreyanı da göstərmək olar. Hər turistin özünün gəlmə səbəbləri var və buna görə də onlar müxtəlif hissələrə bölünür. Tarixi abidələr bu Avropa ölkələri, MDB ölkələri maraqlanır. Sağlamlıq turizmindən məsələn bu Qazaxıstandır, Ukraynadır, Belarusiyadır çox gəlir. Körfəz ölkələrini nəzərdə tutsaq, çünki şəhərdə də gördüyümüz kimi daha çox onlar üstünlük təşkil edir. Onların gəlmə səbəbinin birincisi bizim dinimizin bir olmağıdır. Bizim ölkədə heç bir problemsiz istənilən saatda siz gəzməyə gedə bilərsiniz, mağazalara gedə bilərsiniz. Stabilin olmasıdır, bəli, bu security elə deyədəm, problemi bizdə olmadığına görə gəlirlər. Bizim yeməkləri çox bəyənirlər, çünki halaldır və bundan da əlavə onların öz ölkələrində hava çox istidir, bizim isə təbiət çox gözəldir, ona görə gəlirlər. Sevinmək lazımdır ki, bizim vətəni seçirlər və Azərbaycan hal-hazırda inkişaf edir, dünyanın hər yerindən bura turist gəlmək istəyir. Bir turistin bura gəlib şikayət olunur, hal-hazırda, məsələn, mağazalarda mallar yoxdur, hansısa geyim yoxdur. Amma o turist adicə bir su alırsa, bizim iqtisadiyyatımızə olan bir qatqısıdır. Biz buna sevinməliyik. Hansısa turist bizim qız qalasından şəkil çəkdirib Instagrama qoyursa, buna sevinmək lazımdır. Məncə şikayətlər əsassızdır. Yəni, nəyi şikayət edirlər? Tam olaraq mən anlamıram yəni ki, rast gəlməmişəm, belə deyək. Xarici turistlərin sayının artması ilə yanaşı, yerli turistlərin şikayəti də artır. Bunun səbəbləri nədir? Bunun səbəbləri hal-hazırda belə görünür ki, bu qiymət politikasıdır və servisdir. Qiymət politikası belə bir şeydir ki, indi agentlik də yaradılıb, hansı ki nəzarət eləyəcək bu məsələyə və daha ciddi məşğul olacaq. Qiymətlərin bəlkə suyun artımı var və yaxud başqa səbəblər var. Bunlar araşdırılıb, yay sezonuna qədər aradan qalxacaq. İkinci səbəb isə burada xidmətin özünün keyfiyyətinin yüksək olmamasıdır. Hal-hazırda da daha öncə də Turizm Nazirliyi ilə Turizm İnstitutunun birgə fəaliyyəti var. Onlar xarici ölkələrdən, bu Avropadan və yaxın Türkiyədən dəvət olunmuş müəllimlər var, hocalar var, hansı ki illərdə turizm sahəsində dərs deyirlər. Onlar bütün sektorlarda, yəni turizmin bütün xidmət sektorlarında ofisiantdan tutmuş, otel belboyuna qədər hər kəsə dərslər verilir və imtahandan keçirib sertifikat verir. Yəni, bundan sonra belə bir problemlər olmayacaq. Çünki bu məsələ daha ciddi şəkildə biruzə verilir hal-hazırda. Hər kəs bununla məşğuldur və hər bir obyekt, istərsə otel olsun, restoran olsun, onun marağındadır ki, onun personalı, onun işçiləri həmən kurslarda iştirak eləsin və daha servisi yüksək səviyyədə təqdim edə bilsin turistlərə, həm yerli, həm xarici. Yəni, servis hər birimizə lazımdır, bu tək xaricilər üçün deyil. Və rəqabət də var da bu işdə artıq. İxtisaslaşmış turizm sənayesinin inkişafına dair strateji yol xəritəsində hansı hədəflər müəyyənləşdirilib və bu hədəflərə çatmaq mümkün olacaq mı? Ordu müəyyənləşib turizm bürosu yaradılıb, onlar bu işlə ciddi məşğuldular və bundan əlavə artıq orada turizm marşrutları ayrılıbdır. Tarixi ayrı, ekoloji turizm ayrı, off turizmi, sağlamlıq turizmi, işgüzar turizmə çox önəm verilibdir. Bu mais turizmdir, hansı ki beynəlxalq tədbirlər keçirilir bizdə. Bunların hamısı ölkənin tanıtımı üçün və bu çox yaxşı seçilmiş proyektdir, həmən yol xəritəsində qeyd olunan. Ekoloji turizm çox biruzə verilir. Bildiyiniz kimi 11 iqlimin 9 Azərbaycandadır və bizim belə deyək, bütün təbiətimiz gözəldir. Ora turlar təşkil eləmək olar, çaylar, dağlar, yəni çox gözəl təbiətimiz var, hər kəs bilir. Ekoloji tur eləmək olar, sonra sağlamlıq turizmi. Bizdə analog olmayan, unikal bir dağ var, Duz dağı var Naxçıvanda, hansı ki asma bronkitin müalicəsidir. Bir də onu da qeyd edeyim ki, əvvəl ora ancaq MDB ölkələri gəlirdi. Hal-hazırda Körfəz ölkələrindən dora böyük maraq var və gəlirlər, mən özüm görmüşəm. Bundan əlavə Naftalan, Qalaaltı, demək olar ki, hər tərəfimiz mineral sulardır, badamlı, sirab,
hər şey bizdə var. Yəni sağlamlıq turizmə görə. Onun da haqqında konferensiyalar keçilir, başqa ölkələrdə olan sərgilərdə iştirak olunur və təbliğ olunur. Yəni bu əlbəttə ki, həyata keçəcək hamısı. Yəni görürük biz onu, artıq keçib onu görürük. İnara xanım, Azərbaycanda dəniz, qatar və yaşıl kənd turizmi üçün imkanlar var. Azərbaycan bu potensialdan istifadə edə bilirmi? Dənizi nəzərdə tutsaq, bizim dəniz kənarı bulvarda turistlər üçün təşkil olunmuş gəmi səyahəti var. Onu istənilən sezonda həm yay, həm qış biz Milli Parkın gözəl görüntüsü, Bakının gözəl görüntüsünü oradan görə bilərik. Amma bir başqa proyekt də var, hansı ki bizim Xəzər dənizin qonşu ölkələrinə olacaq bir tur. Bəlkəm siz onu nəzərdə tutursunuz da, o proyekt həyata keçəcək, tarixi mən dəqiq bilmirəm, amma çox maraqlı tur olacaq, gəmi turu. Bakıdan başlayıb başqa bizim qonşu dənizlə qonşu olan ölkələrə gediləcək. Hansı ölkələrdə dəqiq olacaq bu marşrut, onu mən bilmirəm, amma açıqlanacaq yəqin ki bu sezonda. Qatar nəzərdə tutursunuz da, Qatarla bizim gediləcək regionlarımız var və artıq son zamanlar belə deyək, büdcətlə, ekonom pakicdə var, hansıları ki Qatar daxil edilib. İndi yəqin bir müddət sonra onlar da sosial şəbəkələrdə təbliğatları olacaq. Hələ təzə başlamış buna. Kənd turizmi siz soruşdunuz. Kənd turizmi üçün də bizdə çox böyük potensial var. Başlayaq elə rayonlarda olan milli mətbəx. Yəni orada insanların həyat tərzi, evlərdə bişirilən yeməklər, onlara turistlərin çox böyük marağı var. Bundan əlavə şərab üçün olan yerlərimiz var. Bu Gəncədə var, başqa regionlarda var. Bunlar hamısı yaşıllıq kənd təbiət turizmidir ki, hansına ki turistlərin çox böyük marağı var. İndi və xarşək edirəm müsahibə üçün. Çox sağ olasın. Təşəkkür edirəm. Buyurun.